Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda satılan səviyyəli bir həyət evimizi təqdim edirəm. Hörmətli izləyicilərimiz, yaxın keçmiş günlərdə mən bu evi sizə təqdim eləmişdim. Onda tam hazır deyil idi. İndi isə ideal vəziyyətdədir. Evimiz 5 sotdan, 2 mərtəbə, 5 otaqdan ibarətdir. Bu bizim evimizin üz görünüşü. Həyətə, yəni evin qabağına çıxmaq şərti ilə bura rahat şəkildə 4 maşın daxil ola bilir. Evin arxa tərəfinə, yan tərəfinə hamısına keçməyə yer qoyulub. Həyətdə yay mövsümü üçün bisetka tikilib. Evin dörd tərəfi qoşa daşdan tikilib. Bünövrəsinə 40-na 60-a beton tökülüb. Mərtəbə arası monolitdir. Burada qazon əkməyə, basen tikməyə, yəni torpaq onun üçün saxlanılıb. Evin tikintisində, təmirində yüksək keyfiyyətli materiallardan istifadə olunub. Video çəkilişdə açıq-aydın görsənir. Pəncərələr hamısı qara rəngdən yığılıb. Evin hər tərəfində yaşayış evləridir. Yola da çox yaxındır. Daxil olaq evimizə. Bura ayaqaltı istipoldur. Kollektor sistemi ilə yığılıb. Elektrik sistemi burada yığılıb. Aşağıda 2 otaq, mətbəx, sanitar qovşaq, yuxarıda isə 3 otaq, sanitar qovşaq yerləşir. Ümumi evimiz 5 otaq, 2 sanitar qovşaqdan, bir mətbəxdən ibarətdir. Bura bizim qonaq otağımız. Qonaq otağımız da genişdir. Bura bizim mətbəximiz. İşıqlandırma sistemi super vəziyyətdə. Ayaqaltı istipoldur. Bu aşağıdakı bir otağımız. Laminatın altı da qonaq otağında da, yataq otağında da ayaqaltı istipoldur. Burada şkaflarımız. Bu isə birinci mərtəbədəki ümumi sanitar qovşaq. Asma tavanlı patoloku. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə də üç geniş yataq otağı. Bura digər yataq otağımız. Bu da ikinci mərtəbədəki sanitar qovşaq, eyni aşağıdakı kimi. Buradan isə eyvana çıxışdır. Yol buradan yaxından görsənir. Yaxın məsafədədir. Stanovka ilə piyada bir dəqiqəlik, dəqiqə yarımlıq məsafədədir. Aboylar hamısı ipək aboylardır. Kondisioner yeri burada nəzərdə tutulur. Sizə evin yan tərəfin, arxa tərəfini də göstəreyim. Yəni arxa tərəfində də yer saxlanılıb. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan maşın bazarına çatmamış mərkəzi yoldan piyada bir dəqiqəlik, dəqiqə yarımlıq məsafədə 5 sotda 2 mərtəbəli, 5 otaqlı, paket kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, silik sistemi kombidir, mərtəbə arası monolitdir. Qiymət 165 min manat. İpotekaya yararlıdır.